Ukrayna Prezidenti Vladimir Zelenski, Avropa Komissiyasının sədri Ursula von der Leyen və Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josef Borrelli ilə görüş keçirib. Bu barədə Ukrayna Prezidentinin mətbuat xidməti məlumat yayıb. Danışıqların qapalı keçiriləcəyi bildirilib. Sonra dövlət başçısı və Avropa İttifaqı nümayəndələri Ukrayna və xarici kütləvi informasiya vasitələri üçün bəyanatlarla çıxış edəcək. Daha sonra onların suallarını cavablandıracaqlar deyə məlumatda bildirilib. Can we have an intake? Foreign policy advisor to the first president, foreign policy advisor to the president, minister of finance, and deputy prime minister.